Dializ xəstəliyindən əziyyət çəkən Sahib Abbasov Səhiyyə naziri Oktay Şirəliyevə müraciət edib. Şikayətçi onlara verilən dərmanların azlığından və keyfiyyətinə narazılıq edib. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mənim sözüm Səhiyyə naziri Şirəliyevə. Əvvəlcə özüm haqqımda danışıram. Mən Qarabağlı qanunuyam. Özüm piyaz xəstəsiyyəm. İnsuf keçirmişəm, bak, qollarım işləmişəm, naf qalmır, şəkərə, təzik, hələ ondan da əlavələrdən başqa dərdlərim də var. Qara ki, ümumiləşdirəndə zəlinəm, zəlin. Məndən naf olmayacaq, elə zəlin mənim. Mən indi bunu göstərməkdə məqsədim odur ki, mən özüm Azərbaycan Respublikası xəstəxanasında dializ şöbəsində dializ alınam. Dializ necə alınam? Əsas məsələ budur. Gəlir dializə, elə bir dərman verirlər, dərmanlar. 5 gün bəziləri, 5 gün bəziləri, 10 gün bəziləri, 15 gün. Bundan o yana dərman keçmir. Soruşanda ki, dərmanları zəng edirik, deyil vermiş yamurtu da işləyir. Bizi aldadırlar. Deyirsiniz ki, islahat keçirəndə adam irəli doğru getməlisən. Amma biz əksinə dala doğru gedirik, dərmanlar get-get azalır. Bizim deməli, bu diyaliz olmanda, bu aparatda, əsas qara ciyərimiz, böyrəyimiz, nə bilim, ürəyimiz, sonra bu sıradan çıxır. Bizə də hansı dərmanı verilə qara ciyər esensiyal, sonra bir de verirdiler. Levaksız da o ürək içindi. Bir de hansını verirdiler? Damarları çeydirdi, kabillerleri açır. Onun adı nedir? Kaçkırdana. Hayır yok ki. Ha? Ha, aktivizm verirdiler. Anı be.